Sabahınız xeyir. Gəlmişəm Jiquliyə, oturmuşam bayırda, qəşəng küçədə. Bu günlər mənim qabağıma qoyublar ikra, özü yumurtanın üstündə. İkranın zakuskası araqdır. Araq da ki, özü də prahladniki, belə götürürsən onu, belə süzürsən. Hə. Учитывая, что ikra ilə vodka çoxdan dostlardır. İndi bir dənə söhbət eləsinlər, görək oxşu razılığa gəlsinlər, mərcə daha söhbət eləyəcəklər. O, bıraq, dənizdən özü lasasinli qəşəng ikradır. Bunu da içirəm lasosların sağlığına. Allah onlara canı sağ eləsin ki, belə ikralarla bizi qəşəng feyziyab eləyirlər. Öpürəm sizi. Dadına baxım sizə deyəcəm nə var, nə yox belə. Yaxşı. Yumurta ilə sözün açığı bir zövq deyirəm. Amma ki yumurta ilə ikranın ayrıca bir söhbətləri var. Çox dadlıdır, çox ləzzətlidir. Biri toyuq yumurtasıdır, biri ikra lasası yumurtası. Yəni interesli bir mənzərə əmələ gəlib burada. Sonra kim sənə götürüb qabağıma yumurta ilə ikra qoyacaq ki, vur. Yaxşı, bir dənə dadına baxaq bunun. Ay Allah. Yaxşı. Dostlar, dəniz sezonu gəlir. Hamımız axın eləyəcəyik dənizə. Sizə gələcəkdə uğurlu yay arzulayıram. Bütün arzularınızı çatasınız bu yay. Так что yayın gəlişini təbrik edirəm. Öpürəm sizi. Yaxşı. Mən getdim.